Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yekaterinburgun Koltsovo hava limanında sərnişin təyyarəsi uçuş emez olağından çıxıb. Günün xəbərləri Telegraf.com ve istinadən xəbər verir ki, bu barədə hava limanının mətbuat xidməti məlumat yayıb. Aeroportumuzda təyyarələrin qəbulu və yola salınması ilə bağlı müvəqqəti məhdudiyyətlər tətbiq edilib. Buna səbəb dövlət aviasiyası təyyarəsinin uçuş emez olağından çıxmasıdır, deyə Koltsovonun mətbuat xidməti məlumat yayıb. Hazırda ikinci uçuş emez olağı istifadəyə verilib, gələn bir sıra reyslər əlavə və alternativ aerodromlara yönəldilib.